Salam, hər vaxtınız xeyir olsun. DİM 20 sınaq tarix test kitabından ikinci qruplar tarix 20 sınaq test kitabından sınaq izahlarımız davam edir ki, sınaq 2-nin gəlin izahı ilə tanış olaq. Birinci sualımızda 12-ci əsrdə Azərbaycanda baş verən hadisələr ümumilikdə soruşulurdu. Aranın iqta kimi Atabəy Şəmsəddin Eldənizə verilməsi doğrudur, hansı ki sonra da dövlət yaradır 1136-da. Biri qeyd edə bilərik. Həmçinin 4-cü Davidin Şirvana yürüşünü 1124 və 25-ci ildə torpaqları tərk eləmişdi. Tiflis müsəlman əmirliyinin Səlcuq dövlətinə tabe edilməsi 1054, Cəlaləddinin yürüşü isə 1225-31-ci illərdə idi. A variantı olur cavabımız. İkinci suala baxaq. 1359 və 1367 Azərbaycan tarixinə aid ümumi cəhət. Hər iki göstərilən tarixdə Cəlalilərin Azərbaycanda işğal prosesləri var. Qızıl Ordunun 1357-dədir hücumu, cənubda 1359-u tutur, şimalı isə 1367-də tabe edir Cəlali Şeyx Üveys. Hülaki Qızıl Ordu toqquşması yoxdur və yaxud da yeni dövlətin yaranmasına Əmir Teymurun yürüşlərini qeyd etmək olmaz. Üçüncü suala baxaq. 12-ci əsrdə hakimiyyətdə olmuş hansı Şirvanşah Səlcuq dostları ilə ənənəvi münasibətləri bərpa etmişdir? Söhbət təbii ki 1-ci Aslandan gedir. 1-ci Aslana aid xüsusiyyətləri seçirik. 1. Dövlətin paytaxtını 1192-ci ildə Şamax zəlzələsindən sonra Bakıya köçürdür. 4-cü Davidlə müttəfiq olmur. 1123-də Sultan Mahmud yürüş eləmişdi. Yəni onunla hər hansısa bir müqavimətin, müharibəsi yoxdur. Slavyanların sonuncu yürüşünü dəf edir 1175-ci ildə 1-4-ü qeyd edə bilərik. Hülakülərin vassalı isə 2-ci Aslan olmuşdu. 1-4 cavabımız olur C bəndi 3-cü sualda. 4-cü suala baxırıq. Doğru cavab hansıdır? 4-cü Davidin Şirvana yürüşü Tiflis müsəlman əmirliyinin ləğvi əlaqəsizdir. Bu Didqori döyüşündən sonra olmuşdu. Məhəmməd Can Pəhləvan paytaxtı Naxçıvana yox, Həmədana köçürmüşdü. Yanlışdır. Qızıl Arslan Sultan elan olunur 1191-də. Lakin bunun İraq Səlcuq Sultanlığının yaranması ilə əlaqəsi yoxdur. Şəmsəddin Eldəniz Böyük Atabəy titulu qəbul etmişdi. Aran ona iqta kimi verilmişdi. Yox, Böyük Atabəy titulunu sonrakı dövrdə 1160-da qəbul etmişdi. Əlaqəsizdir. Və Atabəy Özbəyin hakimiyyət dövründə Eldənizlər dövləti daha da zəifləmişdi. E variantı doğru olur. 1088-ci ilə qədər öz mövcudluğunu qoruyan Azərbaycan dövləti Şəddadilər dövlətidir. Şəddadilər dövlətinin paytaxtı Gəncə şəhəri olmuşdur. Gəncə burada 3-də yerləşir. Ümumilikdə bütün növ Azərbaycan tarixi, ümumi tarix, erkən orta əsrlər və yaxud da müasir dövr xəritələri ilə tanış olmaq üçün yuxarıda açıqlama bölümündə qeyd elədiyim həmin o playlistlərə daxil olub xəritə izahları ilə, digər mövzuları ilə tanış ola bilərsiniz. 6-cı sualımızda isə mətndə bəhs edilən hökmdarın Şirvanşahın Əmir Teymurla oxşar cəhətini deyir, müəyyən edin. 6-cı sualımızda isə 1382-də hakimiyyətə gələn Şirvanşah 1-ci İbrahimdən söhbət gedir. Baxaq, deməli, 14-cü əsr 80-ci illərində hakimiyyətə gəlmələri yanlışdır. Əmir Teymur 1370-də dövləti qurur, hakimiyyətə gəlir. Slavyanların yürüşü baş verib, hər ikisinə aid deyil. Qızıl Ordu və Osmanlı ilə mübarizə aparmaları oxşardır. Zaten adı çəkilən Şirvanşah İbrahim Əmir Teymurun müttəfiqi kimi bu dövlətlərlə mübarizə aparmışdı. 1395-də Terek döyüşündə Qızıl Ordu ilə, 1402-də Ankara döyüşündə isə Osmanlı ilə mübarizə aparmışdı. D variantı hər ikisinə aid deyil, E variantı isə Əmir Teymura aiddir. Çinə doğru yürüş edərkən yolda vəfat edir. Hansı hadisələrin yerini dəyişdirsək, ardıcıllığımız deməli doğru olardı. Belə ki, 1160 bu, digəri 1175, digəri 1191 Qızıl Arslanın Həmədan döyüşündə 3-cü Toğrulu məğlub etməsi, hansı ki 1197-də, daha doğrusu Qızıl Arslanın məğlub etməsi, çünki bir neçə Həmədan döyüşü var. Bu 1190-dadır. Bu 90-dır, bu 91-dir. Elə yəqin ki, bunların yeri dəyişəcək. Bəli, Özbəyin hakimiyyətə gəlməsi 1210-dur çünki. Və burada biz 3 ilə 4-ün yerini dəyişdirsək, ardıcıllığımız doğru olar, B variantı. 8-ə baxaq, 14-cü əsr Hülakülər dövlətinə aiddir. Belə ki, Məhəmməd Olcaytunun hakimiyyətə gəlməsi, bax bu aiddir. Qazan xanın devrilməsindən sonra hakimiyyətə gəlmişdi. Hülakülərin yaranması 1258 aid deyil, söhbət 14-cü əsrdən gedir. Qazan xanın hakimiyyətə gəlməsi 1295 aid deyil. Elə 2-3-ü cavablardan çıxmaqla cavabı əldə etmək olur. Çobanilər faktik olaraq bu dövrdə hakimiyyətdə idilər. Bağdadın ələ keçirilməsi 1258-dir. Qazan xan fərmanı 1303-dür. 146 D variantı olur cavabımız. 9-a keçid eləyək. Azərbaycan tarixinin 10-cu əsrin 40-cı illərinə aiddir. Sacillərin süqutu 941, Bərdə faciəsi 944, deməli 1, 2 doğrudur. Şəddadilər dövlətinin yaranması 971 aid deyil.
Salarilərin hakimiyyətə gəlməsi 941, yəni Sadilərə son qoyaraq hakimiyyətə gəlirlər. Dəndənəkan döyüşü 1040. Əvvəla Azərbaycan tarixi deyil, ümumi tarixdir. Plus da 11-ci əsrə aiddir. Yəni 1 2 4 olur cavablarımız. 1 2 4 də E variantında yer alır. 10-cu suala baxaq. Səfəvilərin Ərdəbil hakimliyi 13-cü əsrin sonlarında meydana gəlmişdi və Ərdəbil hakimliyi 1501 Səfəvilər dövlətinin yaranmasına qədər mövcud olmuşdu. Çünki sonradan hakimlik dövlətə çevrilir. Şeyx Heydər yox, Şeyx Səfiyyəddin tərəfindən əsas qoyulur. Ağqoyunlu ilə də mübarizələri var. 1460-da Qaraqoyunlu ilə də mübarizələri var. Şeyx Cüneydin hakimiyyəti dövründə dini və dünyəvi hökmdar olması fikri qeyd olunmuşdu. Bəli, o hansı ki özünü elə bir şəxs kimi təqdim edirdi və əsasın 12-ci əsrin sonunda qoyulması yox, 13-cü əsr qeyd elədik. 2-3-4 A variantında olur. Hansı cavablar doğrudur? Didqori döyüşü baş verdi. Tiflis müsəlman əmirliyi yaranmır. Əksinə 1122-də ləğv olunur. Yəni bir yanlışdır. Şirvanşah Xalidin özünü müstəqil hakim elan etməsi, dövlətin yaranması doğrudur. 2. 988-ci ildə Dərbənd Şirvanşahlardan asılı vəziyyətə düşdü və deyir sonra da Dərbənd müstəqil idarə olundu. Təbii ki, əlaqəsizdir. Bu 9-cu əsrin 60-cı illərdə, yəni Dərbənd hakimliyini müstəqil idarə etməyə başlayır. Mərzban İbn Məhəmməd Deysəmə qalib gəldi və 941-də Salariləri, yəni yeni dövləti yaratdı. 2-4B variantı. Məhəmməd İbn Əbusac və Yusif İbn Əbusac hər ikisi sac hökmdarıdır. Birinci və sonra da Yusif hakimiyyətə gəlibdir. Xilafətə xəraca dayandırır Yusif Abbasilərə. Gürcülərlə mübarizə aparması, belə ki, Gürcülərlə mübarizə aparmaları oxşar fikirdir. Hər ikisi mübarizə aparmışdı, Sadilərin qurucusu Məhəmməddir. Dərbənd səthini təmir elətdiribdi Yusif. Həmçinin türk mənşəli idi. Təbii ki, hər ikisi zaten Sadilərin nümayəndəsidirlər. Elə siz B ilə Y-ni də ortaq fikir kimi qeyd eləsəydiniz, cavab çıxırmış burada D variantında. 13-cü sualımıza keçid edək. Daha gec baş verən hadisə hansıdır? Dərbənd qalası Monqollar tərəfindən tutulur 1239, Usta Bəndər üsyanı 1231, Hülaki dövlət yaranır 1258, Cəlaləddinin yürüşü 1225-də başlayır, Cormoğon oyunun yürüşü Monqolların ikinci yürüşüdür 1231-39. Daha gec baş verən hadisə C variantı olur gördüyünüz kimi. Daha əvvəli soruşsaydılar bizdən əgər D-ni qeyd edə bilərdik. Monqolların ilk yürüşü zamanı ələ keçirdə bilmirlər Gəncə, Təbrizi. Dərbəndə ümumiyyətlə hücum eləmirlər. Cavabımız olur E variantı. Qaraqoyunlu ilə Ağqoyunlu'nun oxşar cəhəti. Paytaxt Qəzvin yox, hər ikisində Təbriz olur. Və soyurqalı xidmət müqabilində paylasalar da bu torpaqlar sonradan irsi keçirdi. Səfəvi dövləti ilə yox, Səfəvilərin Ərdəbil hakimliyi olsaydı qeyd edə bilərdik. Eyni əsr yox, 15-ci əsr Qaraqoyunlu, 16-cı əsr Ağqoyunlu, Tiyul yox, soyurqalı olubdur. Eyni əsrdə hansı hadisələr olubdur? Şirvanşahların paytaxtının köçürülməsi 1192, 12-ci əsr, elə birbaşa əsrləri qeyd edəcəm. Monqolların Şirvana yürüşü 13-cü əsr 1220, 22-ci illərdə, yəni qeyd eləyək bunu 13-cü əsr. İraq Səlcuq Sultanı Mahmudun yürüşü 1123, 12-ci əsr. Şirvanşah İbrahim deməli, Qaraqoyunlularla döyüşü 1412, bu 15-ci əsrdir. Şirvanşahların Cəlalilərə tabe edilməsi, az öncə baxmışdıq buna, ya 2-ci, ya 3-cü sual idi. Bu da 1367 dedik, yəni 14-cü əsrə düşür. Burada eyni əsrə düşən 2 dənə hadisə var, 12-ci əsrdə onlarda. Biri 1-dir, biri də 3, yəni 1-3 cavabları E variantı. Eldənizlərin 12-ci əsrin 90-cı illərinə aiddir. Təbii ki, bu dövrdə Qızıl Arslan hakimiyyətdədir ki, o məhz hətta sultan titulu da qəbul edilib 1186-91 hakimiyyət illəridir. Biri qeyd eləyək. Rəvvadilər Eldənizlər tarixinə aid deyil, həmçinin bu 1054-də tabe olublar. Məhəmməd Can Pəhləvan hakimiyyətə gəlməyibdir. Əbu Bəşir olsaydı doğru qeyd eləmək olardı. 3-cü Toğrulun Həmədan döyüşünə məğlub edilməsi ilə Qızıl Arslan tərəfindən idi, 1-4. Və Şəmsəddin Eldəniz hakimiyyətdə deyildi. Cavabımız olur 1-4 C variantı 17-də. 18-ə keçid eləyək. 1406 Naxçıvan yaxınlığındakı Araz döyüşü ilə 1408 Sərdurud döyüşünün oxşar cəhəti nədir? Hər iki döyüşdə belə ki, Teymurilər məğlub olmuşdu Qaraqoyunlulara. Sadə bir sual idi, E variantı. Naxçıvan şəhəri Eldənizlərin paytaxtı olubdur. Dövlət yaranandan, yəni 1136-dan 1175-ə qədər. Deməli, biz bu intervala uyğun gələn hadisələri müəyyən etməli idik sizlə. Gəlin baxaq. Təbrizin Aksunqurlar əlindən alınması Məhəmməd Can Pəhləvanın dövründədir. O da paytaxtdır. Köçürdür Həmədana. Yəni bu ola bilməz. Monqollar Təbrizi ələ keçirmişdilər. Monqollar ümumiyyətlə bir dəfə yürüş eləyiblər Eldənizlərin hakimiyyəti dövründə. O da birinci yürüşdür. Təbrizi tuta bilmirlər. Şəmsəddin Eldənizin Naxçıvan yaxınında Gürcüləri məğlub etməsi doğru fikirdir.
Əbubəkirin Həmədan uğrunda vuruşmada Xarəzmşahları məğlub etməsi yanlışdır, 1197 və Qızıl Arslanın sui-qəsd nəticəsində öldürülməsi həmçinin. Cavabımız qalır C variantı. 20-yə baxırıq. Hülakü xan Qazan xandan fərqli olaraq dövlətin banisi olmuşdur. Elə A variantı. Dövlətin qurucusu odur. 14-cü əsrdə hakimiyyətdə olubdur. Qazan xan 1358-də yox, 1258-də Bağdad tutub. Elxanilər dövlətinin hər ikisi hökmdarıdır. Məhkəmə islahatını Qazan xan keçirdibdir. Uyğunluqlarımıza baxaq. Düşünürəm ki, bu da sadə bir sualdır sizlər üçün. Məhəmməd demək Olcaytunun burada qeyd olunubdur. Hülakülərdə doğrudur. Cahanşah Ağqoyunlarda yanlışdır. Həsən Padşah Qaraqoyunlarda yanlışdır. Qızıl Arslan Atabəylərdə doğrudur. 1-4 E variantı olur cavabımız. 22-də xəritədə rəqəmlə verilmiş şəhərlərin 9-10-cu əsrinə aiddir. Burada Marağa şəhəri verilibdir. Həmçinin Ərdəbil şəhəri qeyd olunubdur. Az öncə də qeyd elədim sizə xəritə sualında. Belə bir xəritələrdə çətinliyiniz varsa, yuxarıda və playlistlərdə yerləşdirdiyim xəritə izahlarından tanış olun. Çətinliklərinizi aradan qaldırın. 9-10-cu əsrinə aid bunların ümumi xüsusiyyəti nə ola bilər? Sadilərin paytaxtı olması ilə A variantı doğrudur. Monqolların yürüşləri 13-cü əsrdə başlayır. Şirvanşahlar bu əraziləri 9-10-cu əsrdə tabe etmir. Eldənizlər bu dövrdə mövcud deyil. Səlcuqlar bu dövrdə Azərbaycana hücum etməyibdir. Əmir Teymurla Toxtamışayda oxşar cəhət Cənubi Qafqazyan Azərbaycan ərazilərinə yürüşlər etmişdilər. Bəli, bizlə müttəfiq olub Əmir Teymur Təbrizə ilə keçirdibdir. Hər ikisi Toxtamışda 1385-də qarətçi yürüş eləmişdi. Şəddadi ilə heç biri müharibə aparmayıbdır və Osmanlı ilə heç biri müttəfiq olmayıbdır. Qazan xan hansı islahatları keçirdibdir? Məhkəmə islahatında qazı vəzifəsi doğrudur. 1. Daha sonra ticarət islahatına görə ilk dəfə vahid ölçək pul sisteminin yaradılması yanlışdır. Çünki bu Məlik şahda da var idi. Vergi islahatına görə vergilərlə bağlı dəqiq qayda qanun formalaşdırır. Doğru fikirdir. Torpaq islahatının əsasını ordu ilə bağlı olmayanlara yox, elə orduda xidmət edənlərə torpaq sahəsinin paylanılması nəzərdə tutulurdu. İnzibati islahat isə ümumiyyətlə keçirməyib 1-3 olur. Burada da cavabımız. Keçid eləyək 25-ə. Eyni əsrdə hansı hadisələr baş veribdir? Şəddadi və Rəvvadi hər ikisi eyni əsrdədir. Biri 971, digəri də müvafiq olaraq 981. Yəni 10-cu əsr. Slavyanların Abaskun və Bərdə şəhərlərə keçirməsi, bəli 10-cu əsrdir. 944-də elə Bərdəyə hücum eləmişlər. Salarilər və Sacilər eyni əsrdə yaranmayıblar. 1-2 eyni əsrə düşür hadisələr verilənlər. Biri 898-dir, Salari 941-dir. Yenə Mərzban İbn Məhəmmədlə Həsən Padşah eyni əsrlərdə hakimiyyətdə olmayıblar. Biri 10-cu əsr, digəri 15-ci əsrdə olub hakimiyyətdə. Memarlıq abidələri ilə bağlı xronoloji ardıcıllığa baxaq. Deməli, burada Təbrizli Əlişah məscidi 15-ci, daha doğrusu Təbrizli Əlişah məscidi 13-14-cü əsrə aiddir. Yəni, bu Hülakülər dövrünə aid memarlıq abidəsidir. 3 günbəz 12-ci əsrdir. Təbrizdə 85 sarayı 15-ci əsrdir, 1483. Xudafərin körpüsü 1027 11-ci əsrdir. Deməli, əvvəlcə 11-ci əsr yazırıq. Yəni, 4-ü, sonra 12-ci əsri, sonra 13-ü, sonra da 15-ci əsri. 4-2-1-3 olur. Uyğunluğumuza da baxaq. Paytaxt Təbriz olub Rəvvadilərin anı qeyd eləyək 2-də. Cənubda yaranıb Rəvvadilər. 9-cu əsrdə yaranıbdır heç biri. İkisi də 10-cu əsrdə bayaq baxdıq. Gəncə bunlardan Şəddadilərin paytaxtı olub. Şimalda yaranıbdır Şəddadilər. Mənbə ilə həmişə olduğu kimi siz videonu dayandırıb tanış olun. Mən sizə düzgün cavabları bildirim. Demək, 28-ci sualımızın cavabı təbii ki, burada Eldəniz hökmdarı Böyük Atabəy titulu qəbul eləyir. Burada Böyük Atabəy titulunu qeyd eləyə bilərdik. Və qeyd eləyim ki, gördüyünüz kimi bütün deyim 20 sınaq tarix test kitabından istər 2-ci, istərsə 3-cü qrupların sınaq izahları kanalımızda yerləşdirilir və yerləşdirilməyə də davam edəcək. Bütün izahlar olacaq. Ona görə kanalımıza abunə olub bildirimləri açmağı və videonu bəyənib mənə dəstək olmağı unutmayın. Eldənizlilər dövlətinin yaranmasına şərait yaradan amil nə idi? Hansı ki, onu Arranı iqta kimi alması dövləti 1136-cı ildə yaratmasına səbəb olur. Yəni, Arranı iqta kimi alması. Mənbədə bəhs olunan Eldəniz hökmdarı, yəni burada Şəmsəddin Eldənizdən söhbət gedir. Ondan, deməli, Qızıl Arslanın oxşar cəhəti. Nə qeyd eləmək olar? Şirvanşahlara əks asla da salıbdır. Belə ki, 1160 Dağıstanı hakimiyyətə gətirir Şəmsəddin Eldəniz, ona özündən asılı və salır vassal asıllığına. Qızıl Arslanın dövründə isə Şirvanşahlar Eldənizlərlə münasibətləri pozurlar. Qızıl Arslan Şirvanla mübarizə aparmaq məcburiyyətində qalır və Şirvanşahları özündən asılı vəzifədə salır.
Başqa da oxşar cəhət kimi qeyd eləmək olar ki, türk mənşəli hökmdar idilər və ya hər ikisi deməli qeyd eləmək olar ki, yeni titul qəbul ediblər. Atabəy Şəmsəddin Eldəniz böyük Atabəy titulu qəbul edib. Qızıl Arslan isə Azərbaycan tarixində ilk dəfə sultan titulu qəbul edib. Sizin də öz fikirləriniz, versiyalarınız varsa şərh bölümündə qeyd edin. Baxaq görək başqa hansı oxşarlıqlar ola bilər. Mən isə videonu burada dayandırıram. Növbəti videolarda görüşənədək gələcəkdə iştirak edəcək abituriyentlərə, müəllimlərə bütün növ imtahanlarda uğurlar arzu edirəm. Sağ olun, salamat qalın.